Videoya keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistan baş naziri Nikol Paşinyanın rəhbərliyi ilə təhlükəsizlik şurasının iclası keçirilib. Axar az xəbər verir ki, iclasda təşə üzvlərindən başqa prezident varin Khaçatryan, parlamentin sədri Alen Simonyan, baş nazirin aparat rəhbəri Arayq Arutyunyan, iqtisadiyyat naziri Vankeraroyan, parlamentin xarici əlaqələr daimi komissiyasının sədri Sarkis Xandanyan və əs iştirak edib. İtlasda Ermənistan-Azərbaycan münasibətlərinin tənzimlənməsi, Ermənistanın ərzaq təhlükəsizliyi, Ermənistan silahlı qüvvələrinin avtomatlaşdırılmış vahid idarəetmə sistemi və Ermənistanın təhlükəsizliyi ilə bağlı digər məsələlər müzakirə edilib. Xarici İşlər Naziri Ararat Mirzoyan, Müdafiə Naziri Suren Papikyan, Başqərargah rəisi Edvard Asyan, İqtisadiyyat Naziri Vankirobyan və digər şəxslər məruzə ediblər.